Ayaqlarda şişkinlik. Bu xəstəlik, bu problem bir çox insanları narahat edir. Şişkinlik xüsusilə də havalar istiləşdikcə daha da artmağa meyilli olur. Nədir səbəbləri? Çox səbəblər. 15-20 səbəbi var. Daha çox rast gəlinən səbəblər ürək çatmazlığı, böyrək çatmazlığı, qaraciyər çatmazlığı, qalxana bənzər vəzin xəstəliyi və venaların xəstəlikləridir. Bu halda nə etmək lazımdır? Əgər şişkinlik ancaq distal hissələrdə, yəni pəncədə olsa, bu bir formadır. Əgər hər iki tərəfdə varsa, bu başqa bir formadır. Tövsiyə elədiyim budur ki, əgər iki tərəfdə şişkinlik varsa və bu şişkinlik azalmırsa, hökmən terapevtə və kardioloqa müraciət edin. Əgər bir tərəfdə şişkinlik varsa, belə olan halda nə etməlisiniz? Birinci növbədə cərraha müraciət etməlisiniz. Çünki çox hallarda bunun səbəbi dərin damarların trombozu olur və siz onu buraxmaqla çox böyük bir problemlə qarşılaşa bilərsiniz. Onun üçün də şişkinlik olan insanlardan tövsiyəmiz budur ki, həkimə vaxtında müraciət eləsin, səbəbi araşdırılsın və tədbirlər görülərək aradan götürülmüş olsun.